Bu dəfə xanımlar saatında hansı tərəvəzdən ağrı kəsici vasitə kimi istifadə etmək olar? Xırda-xırda doğrayıb, corabın altına geyinərək acı bir saat falan ondan gəzə bilirlər. Acı biberi. Bəli. Kimin zövqlü, kimin zövqsüz olduğunu. Geyimi çox qəşəng seçmişdi, amma çantasını bəyənmədim. Yoganın bir çox xəstəliklərin müalicəsində əvəzsiz rolu. Bu hərəkətdə biz rahat nəfəs almalıyıq. Sevimli aktrisanın yemək düşkünlüyündən xəbər tutacaqsınız. Yeyirəm, gedib yatıram. Saat 5-də yatıramsa 5-ə qədər yeyirəm. Xanımlar saatı. Verilişin sponsoru Doktor Davud Tibb Mərkəzi. Verilişin sponsoru Nərgiz Klinikası. Təşkilatı dəstək Sülh Travel. Təşkilatı dəstək Lady Charm. Hər vaxtınız xeyir olsun məməzlərim. Xoş gördük sizi. Yenə də xanımlar saatının işığına yığışmışıq. Bugün də tonusdayıq, gözəl əhval ruhiyyədəyik və mövzumuz çox maraqlıdır. Hər zamanki tək mövzumuz faydalı tərəvəzlərdir mənim əzizlərim və faydalı tərəvəzlər haqqında danışacağıq əsas etibarilə necə qidalanaq, düzgün, sağlam, səriştəli və s. və ilaxır. Bu haqda mütəxəssis qonağımız daha faydalı məsləhətlər verəcək bizə, amma məşhur qonaqlarımız da var. Artıq istəyirəm onların hamısını sizə təqdim edim qonaqlarımız. Həkim, fitoterapeut Elnur Rəhimov. Xoş gəlmişsiniz Elnur bəy, həmçə siz gələsiniz. Modelyer dizayner Şəlalə Maksudova. Xoş gəlmişsiniz Şəlalə xanım. Aktrisa Mətanət RS. Wow, RS. Yəni bu mən əvvəlcə elə bildim inisiallardır. R nöqtə, S nöqtə. Amma indi başa düşürəm ki, yox. Bu elə soyadınız belə gedir. RS. Laf yaxşı. Və Vahab usta bugün bizimlə bərabər. Xoş gördük sizi Vahab. Necəsiz? Çox sağ olun, yaxşı olasız. Faydalı tərəvəzlərdir mövzumuz. Elnur bəy, istəyirəm İlk sualımı sizə verim. Tərəvəzlərin faydalı olmayanı var? Faydalı olmayan tərəvəz demək olar ki, yoxdur. Sadəcə hansı zamanda bitməyəni məcbur bitizdiririksə və olacağından artıq istifadə edirsə, artıq o faydasız ola bilir. Hər halda. Buradan belə nəticə çıxır ki, əqli nəticə Şəlalə xanım, hər tərəvəz öz mövsümündə gözəldir. Həmçinin də meyvə, həmçinin də bitki, ot və s. və ilaxır. Çox güzel. Şəlalə xanım, hər zaman formadasınız. Yəni ki, belə maşallah tıp-tıp göz dəyməsin. Gözüm yoxdur. Sevdiyim insanlara ümumiyyətlə göz dəymir. Amma bu formada qalmağın sirlərini xahiş edirəm. Bölüşün bizim tamaşaçılarımızla intizarı bizə məktublar yazanlar var ki, axı nə edir o Şəlalə xanım, necə edir o formada qalır? Belə deyim də, hər zaman çəkim 48-50 arasında. Heç cür 50-dən yuxarı qaldıra bilmirəm özümü. Amma istəyərdim, biraz artım. Sadəcə olaraq, yeməyimə də düzgün nəzarət edirəm və çox hərəkətliyəm. Belə deyim... Həddən artıq aktiv həyat tərzi sürürsünüz yəni? Həddən artıq aktiv həyat tərzi keçirirəm. Yatağan deyiləm, yatmağı heç sevmirəm. Qıdama düzgün riayət edirəm. Yağlı şeylər inanırsınız ki, heç ümumiyyətlə, belə deyim də, xörəklərdə istifadə etmirəm. Belə deyim ki, meyvə tərəvəzləri həddindən çox, daha çox üstünlük verirəm. Odur ki, belə nərmə nazik, belə... Şiriyyatı sevmirəm. Şiriyyatı sevmirəm. Sevmirəm, heç sevmirəm. Heç sevmirəm, belə deyim. Amma ki, meyvələri görəndə, bütün meyvələri düzdür. Bəs tərəvəzləri necə? Tərəvəzləri də sevirəm. Bəzi tərəvəz meyvələr var ki, onlar mənə biraz allergik fəsadlar verir. O yüzdən onları... Düzdür, xoşlayıram, amma yeməyimdə biraz uzaqlaşdırıram ki, onlar mənə biraz narahat edir, diskonfort yaradır. Aydındır Şəlalə xanım. Mətanət xanım, demək biz verilişdən öncə balaca sizinlə müsahibə elədik. Müsahibə demək olarsa əgər ona. Belə dadlı-duzlu danışırdınız. Deyirdiniz ki, belə şorabalar bağlayıram, belə salatlar düzəldirəm, belə yağlı izli yeməklər yiyənəm, gecə də dururam, yeyirəm. Amma sizə baxanda, həqiqətən də buna inanmaq çox çətindir. Yəni, gecə durub ayağa, yəni deyir, səhər 5-ə qədər yeyirəm mən, Elnur bəy. Düzdür, inanırsınız, hamı uşaqlarda... Deyir, uşaqlıqda yatanda... Qalışımın altına bir çörək qoyurdum, bir əl boyda çörək qoyurdum. Gecə dururdum ondan, çitirdim, yatırdım, yerdim, yatırdım.
İndi deyir o mənim başımda qalıb. Hələ də mən deyir, gecə dururam deyir, evi bir kuruq vururam. Bir dairə fırlanandan sonra girirəm soyuducuna nəsə tapıb deyir özümə. Düzdür. Kömək eləyirəm. İnanırsınız uşaqları rahat hamı yatır evdə. Aha. Mən özümə xidmət başlayır da. Yeyirəm, yatana qədər yeyirəm. Allah Allah. Yeyirəm, gedib yatıram. Saat 5-də yatıramsa 5-ə qədər yeyirəm. Beyin işləyir kuxnaya ki, orada falan şey qaldı onun. Çok maraqlıdır. Onun da dadına baxım, o qaldı, o qaldı, ne onu tansırsın? Yeyim, bunu yeyim. Doğrudan inana bilmirəm. İnanın, yeyirəm, dalınca deyirəm meyvə yeyirəm, dalınca çay içirəm, şirinatını yani da yeyirəm. Yəni siz göstərmirsiniz, yəni hele bütün yani, günü, yani, səhər 5-ə qədər yeyən adama oxşamırsınız. Turşuları da ki, dəhşətli dərəcədə sevirəm. Məni tanıyan hər kəs bilir. O balonu ki, siz çoraba dəlisisiniz. Bəli. Suyuna qədər içirəm. Özüm bağlayıram pomidorudu, nə bilim, kələmidir. Hər şeyini salatlara qədər yığmışam. İnşallah bir də gələndə mən sizə gətirərəm. Bir də gələrsiniz, burada əl işinizi göstərərsiniz. Onu özüm eləyirəm hamısını, özüm yeyirəm. Neyim? Elə bil ki, içimdə nəsə çatmır, turşunu yeyirəm, sakitləşirəm. Şəhərli xanım, dedi siz də belə gecə yeyirsiniz? Mən gecə yeyirəm, bəli. Mənə illər öncə sual mən gecə yesəm, ki, bilirsiniz nə boyda olaraq? İnansız, mən səhərlər heç nə yeyə bilməm, hətta günortaya kimi heç nə yeyəm. Ancaq bir stəkan çay, amma tünd olsun. Ancaq belə siz ayaqda saxlayır kafeində belə başa düşürəm. Ancaq altdan sonra başlayıram. Çox adam deyir ki, altdan sonra yemək olmaz, amma yox. Mən altdan sonra qarnım işləyir. Mən də səhərlər yemirəm. Amma bu mənə heç cür kök etmir. Emir bəy, mən belə başa düşdüm ki, indi münasibət bildirərsiniz zəhmət olmasa xanımların həyat tərzinə. Mən belə başa düşdüm ki, bunlarda gün yerini dəyişib. Yəni səhər yemirlər, gün ortadan sonra başlayırlar yeməyə, ta o biri səhərəcən. Hə? Sutka ilə bir yerini dəyişib. Bilirsiniz, məsələn, o altdan sonra yemək yeməmək kimlərə aiddir? Axşam 11-də yatanlar üçün. Yəni, hansısa bir rejimə əməl eləyənlərə aiddir. Amma aha, ki, bir adam saat 3-də yatacaqsa, təbii ki, o 6-dan 3-ə qədər acacaq yəni. Reflekstor olaraq ona ehtiyac olacaq. O qədər də bəyənləsi rejim deyil, amma ki, vərdiş deyilən bir şey var, alışqanlıq. Buna alışmışdı bədən və hər orqanizm eyni deyil. Çünki elə orqanizm var, metabolizmə tez uğrayır, elə orqanizm var, gec uğrayır. Bu önəmlidir. Yəni görünür ki, xanımlarda metabolizmə tez uğraya bilir. Amma gözəl, o metabolizminizdən biraz mənə də verin də, nə olar? Mən bilirsiniz, əslində öz əlimdə olur. İstəsən bir həftəyə kökəlim, bir həftəyə arıqlayım. Metabolizm sözə qulaq asır da, demək. Orqanizm sözə qulaq asır. Amma nə qədər yesəm də mən kökəlmirəm. O nəsə orada bəlkə aktivlikdən də bilmirəm. Nəsə verişdən sonra biz müzakirə edərik. İnşallah görüm ona məsələ. Bütün orqanlarım hamısı yerindədir, hamısı işlək vəziyyətdə. Çünki mən tez-tez müayinələrdən keçən bir insanam. 3 aydan bir özümü yoxlatmalıyam ki, nəsə bəlkə məndə proses gedir, nəsə yox. Amma mən bəlkə də genetik bir xüsusiyyətdir. Çünki mənim anam da çox incə xanımdır. Baxmayaraq bəlli bir yaşdadır, 75 yaşındadır. Amma heç vaxt o yaşı çıxsam, amma vermək olmur. İki yaşı, yəni yekə oğlunuz, qızınız yox, var. Yox, qızım var. Orta məktəbdə oxuyurlar. Amma ki, deyim ki, mən həmişə yəni formam nə qədər isəm də artmır. Elnur bəy, xahiş edirəm münasibət göstərək və burdan xanımlarımıza da bizi izləyən evdar xanımlarımıza bir mesaj olsun. Səmərəli qida haqqında, qidalanma haqqında danışaq, faydalı qidalanma haqqında danışaq, sonra da bir-bir faydalı tərəvəzlərə keçək. Əslində qeyd olunanlar bizim orqanizmin idarə olunan vaxtı var. Aha. Bioloji saatımız var. Tutaq ki, səhər saat 6-dan 9-a qədər stres hormonu daha çox ifraz olunur. Ona görə sonra, da adam hirsli olur. Bəli, ona görə hər kəs daha çox aqressiv olur, belə deyək. Sonra şəkərin özünün qalxma miqdarı var. Gecə saat 3-də daha çox artır, 6-ya yaxın azalır. Maraqlıdır. Orada əks əlaqət olur. İnsulinin miqdarından dəyişə bilir. Ona görə kimsə saat 2-də oyaq olarsa, o adam acacaq. Acacaq. Çünki yəni, bu normal. İnsulin bunu istəyəcək. Aha. Ona görə o normal hal deyil. Və indi bir patoloji hal olmaya bilər. Əslində, insulin rezistentliyi deyilən bir şey var. Əgər o gələcəyinə doğru dəyişilərsə və xolesterol mübadiləsinə təsir göstərirsə, mütləq deyil bir insan pilənmə adında bir xəstəlikdə olsun. Olmasa belə, əgər pis xolesterolun miqdarı yüksək olarsa, artıq o risk daşıyır. Çünki müraciət edən xəstələr var ki, hətta kök olmasa belə, arıq olsa belə infarkt keçirə bilər də, bunu özümüz dəfələrlə görə bilirik. Onun köklük və yaxud da arıqlığına əlaqəsi yoxdur ki, onun məsələn qeyd elədiyim kimi, pis xolesterol, insulin rezistentliyi, qarın çevrəsi önəmlidir və ən əsaslarından biri genetik faktordur.
İndi genetik faktor olarak bir çox adamlarda bu yan ötə bilir, təbii ki. Amma səmərəli və qeyri-səmərəli qidalanma var. Hal-hazırda qeyd olunanlar qeyri-səmərəli qidalanma sayılır. Amma orqanizm bundan razıdır. Bir narahatçılıqları yoxdur. Çünki orqanizm hələ bunun öhdəsindən gələ bilir, bununla mübarizə apara bilir və buna alışıb. Amma biz yaxşı olar ki, özümüzü daha səmərəli qidalara alışdıraq. Məsələn, insan ola bilər, deyə bilər ki, mən səhərdən axşama kimi heç nə yemirəm, mənə heç nə olmur. Belə bir şey deyə bilərlər. Allah Allah. Amma yəni bir yerə qədərdir bu. Çünki orqanizmin özünün tələbatı var. Var. Sonra səhər yemək yeməyənlər üçün çox böyük bir problemlər ola bilər. Problemdən ibarətdir. Təsəvvür edin ki, səhər orqanizm istəyir ki, ona qida düşsün. Amma qida düşmür və nə edir? Fikirləşir ki, bu hər gün səhər mənə yemək verməyəcək və orada lipid mübadiləsi bir pi təbəqəsi istəyir. Pi mütləq deyil ki, insanda pilənmə yaransın. Bizim damarlarımızın da divarına həmin o lövhəciklər dola bilir, digər hissələrə də dola bilir. Bu önəmlidir. Və əgər səhər yemədiksə, 3-4 gün orqanizm baxır ki, yiyə bilər də, yəni ki, belə bir mesaj gedir orqanizmdə. Amma yox, əgər davamlı yeməyəcəksə, artıq onu narahat eləmir. Səhər yeməyəcək, narahat olmayacaq. Çünki orqanizm onu idarə eləyə bilir. Yəni, belə bir proqram var. Çox gözəl. Tərəvəzlərə gəldikdə... Emir bəy, bax, məndə olan məlumata görə biberdə kalsium həddən artıq çoxdur. Kalsium kapsiyasin maddəsi daha çoxdur. Kapsiyasin nədir? Məsələn... Və vitamin C. Bəli, vitamin C biberdə çoxdur. Hətta ən çox vitamin C acı biberdədir. Bir də elə acı biberdə kapsayasin maddəsi nə deməkdir? Biz ağrımız olanda bir yerimizdə, əzələmizdə o ağrını aparan bir nəqliyyat sistemi var. Ona substans P maddəsi deyirik. O, onu blokad eləməkdən ötürüdür. Ona görə acı biberlə kimsə, hansısa bir ağrıyan nahiyyəsində masaj edərsə kömək edir. Hətta ayağın altında şpor deyirik, yəni daban mahımızı deyirik və yaxud da ağrılar olur insanlarda. Onlar xırda-xırda doğrayıb, corabın altına geyinərək bir saat falan ondan gəzə bilirlər. Acı biberlə. O, onu kömək edir. Yəni, müddəti var. Məsələn, adam var 40 dəqiqə gəzə bilər, bir saatdan artıq olmaz. Nəyə kömək edir o? Onun ən yaxşı rolu odur, həmin o ağır kəsici effekti verir. Onsuz da dərman olaraq ağır kəsici içirlər, ona başqa bir şey içirmir ki. Yəni, hər hansı bir yerimizdə ağrı olursa olsun? Hər hansı bir yerimizdə dedik ki, əzələvi və oynaq sistəmimizdə olan ağrılara aiddir bu. Sən dizə qoyub sarmaq olur. Dizə qoyub sarmaq olur, yarım saatdan çox olmaz. Diz üçün ən yaxşı meyvə meymun almasıdır. Adəm alması, maklura deyirik, məktəblərin böyründə bitirdi, bir yaşıl rəngdə. Nəsə, mənə deyir ki, biz bu haqda çox ətraflı danışmalıyıq. Qorxuram ki, vaxtımız çatmaz. Niyə? Çünki hal-hazırda reklamların vaxtıdır, mənim əzizlərim. Reklamlardan sonra bilirsiniz ki, həftə içi 3 gün biz yoga dərsləri deyirik xanımlar saatında. 1-3-5, bugün əgər həftənin 3-cü günsə demək ki, yoga dərsimiz olacaq. Gözünüz, qulağınız bizdə. Amma reklamlardan sonra reklamlar. Əziz xanımlar, sizi yoga dəqiqələrində xoş gördük. Bugünkü verilişimizdə biz sizə yogada olan şah hərəkəti, sirşasana adlanan hərəkəti təqdim eləmək istəyirik. Onu demək istəyirəm ki, indiyə qədər göstərdiyimiz verilişlərdə hərəkətlər mütəmadi olaraq heç olmasa 3-4 ay ərzində və bugün göstərəcəyimiz hərəkətləri eləməlisiniz ki, bu hərəkətdə siz 3 dəqiqədən 3 saata qədər dayana biləsiniz. Bu mümkündür. Və 3 saat bu hərəkətdə dayanan insan əslində zamana qalib gəlir. Gələcəkdə biz bir verilişimizi biz həsr edəcəyik ki, bu hərəkətdə biz necə özümüz müstəqil dayana bilək. Ancaq hələ ki, siz hazırlı hərəkətləri göstərin, eləyin, gündə heç olmasa yarım saat ki, buna hazırlaşarsınız. Bu dəqiqə mən sizə bu hərəkəti nümayiş elətdirim. Nəfəs almalıyıq və 3 saniyədən başlayaraq 3 saata qədər çatdıra biləcəyik. Gələcəkdə bu hərəkətin variasiyalarını da öyrədəcəyik burada sizə. İndi isə bu hərəkətə etmək üçün bizim çox möhkəm qollarımız, möhkəm belimiz və möhkəm qarın əzələlərimiz olmalıdır. Ona görə biz bu hərəkətləri edirik. Ayağımızı qaldıranda nəfəsimizi alırıq, aşağı salanda nəfəsimizi veririk. Bu cür biz 3-5 dəfə edə bilərik.
nəfəsimizi alırıq, nəfəsimizi veririk. Nəfəsimizi alırıq, nəfəsimizi veririk. Sonra presi möhkəmləşmək üçün hərəkət. Nəfəsimizi alırıq, nəfəsimizi veririk. Nəfəsimizi alırıq, nəfəsimizi veririk. Nəfəsimizi alırıq, nəfəsimizi veririk. Bu cür hərəkəti 12 dəfə davam edəndən sonra bu hərəkətdən bu cür çıxırıq. Ona qədər sayırıq ağlımızda. Yavaş-yavaş hərəkəti azaldırıq. 30 santimetr yerdən qalanda möhkəm belimizi saxlayırıq. Nə qədər bacarırıq, nəfəsimizi saxlayırıq və atırıq. Ondan sonra dairəvi hərəkətlər edirik. Pəncəmizi üstümüzə çəksək, daha güclü əzələlərimiz açılışacaq və geri. Dairəvi hərəkətlər ona qədər çata bilər. Ondan sonra çox vacib hərəkətlərdən biri delfin hərəkətidir. Bu hərəkətdə biz mütləq bu cür dayanmalıyıq. Nəfəsimizi veririk, nəfəsimizi alırıq. Bu cür biz 12 dəfə gündə edə bilərik. Bu hərəkətdən çıxmaq üçün axırda biz bu cür dayanırıq. Bu hərəkətə planka deyilir. 30 saniyədən 3 dəqiqəyə qədər gündə çatdırsaq, çox yaxşı qarın əzələlərimizi bərkidəcəyik. Ondan sonra mütləq dincəlirik. Növbəti pres hərəkətini gücləndirmək üçün hərəkət bu cür hərəkətdir. Nəfəsimizi alırıq, dayanırıq, nəfəsimizi veririk. Nəfəsimizi alırıq, dayanırıq, nəfəsimizi veririk. Bu cür biz 12 dəfə edə bilərik. Yadınıza salmaq istəyirəm ki, bu hərəkətləri mütləq, heç olmasa 3-4 ay ərzində siz hərəkətləri etməlisiniz ki, sizin əzələləriniz möhkəmlənsin ki, günlərin bir günündə müəllim nəzarəti altında və yaxud özünüz müstəqil burada əgər mən sizə göstərsəm, edə biləsiniz bu hərəkəti. Hələ ki, hazırlaşın. Om. Çox sağ olun, Ayda xanım. Süpersiniz. Necə Elnur bəy, bəyəndiniz? Sağlamlıq dərsləri keçirik buradan. Faydalı tərəvəzlər, faydalı qidalanma, bəslənmə, faydalı həyat tərzi. Mən adamlar tanıyıram ki, onurğasından zədə almış adam, yəni ki, hansı ki, həkim deyib ki, sən əməliyyat olmalısan ki, yaşayasan. Adam öz-özünü yox elə müalicə edib, yəni bu faktdır, yəni. Var belə bir şey. Mən o vaxtı institutda oxuya, Pantomim teatrı təzə açılanda orada işləmişəm bir müddət. Bizə orada Qurban indi kukla teatrında işləyir. O keçirdi hər şeyi. Yoqanı. Orada hər şey keçilirdi, məşqlər eləyirdik, hamısını elənçi öyrədirdi. Çox böyük də xeyrini görürdük. Bax, bu hərəkətləri mən çox eləyirəm. Amma faydasını da görürəm. Çox yaxşı hərəkətlər. Mən özüm cido sambo-la məşğul olmuşam. Maşallah. Sambisiz, eləmi? O vaxtdır, bəli. Ay, Mətanət xanım, siz bizi təəccübləndirməyə davam edirsiniz həqiqətən də. Məşğul olmuşam ondan, amma bu da xeyirli bir şeydir. Mənə dilə gəlir. Vahab usta, necədir vəziyyət? Siz deyəsən, bizim üçün salat hazırlayırsınız bugün. Mən ki, biberi aldım əlimə, siz başladınız o dəqiqə biber salat hazırlamağa, hə? Yoxsa? Ümumi tərəvəzlərdən salat hazırlayıram. Ümumi tərəvəzlərdən. Nə var? İngridiyentləri saya bilərsiniz? Pomidor, xiyar, rəngli biber, iceberg, bir də göyərtlər olacaq, bir də kahan. Lap yaxşı, lap yaxşı. Qoz görürəm burada və qoz axırda. Payız salatına bənziyir. Hə, Elnur bəy? Rəng-bərəng payız salatına bənziyir. Amma mən bilmirəm, bu tərəvəzlərin tandemi insan bədəninə necə təsir edə bilər məsələn? Məsələn, mən kələmdən biraz demək istəyirəm. Bəli, buyurun. Biraz da maraqlı çıxacaq. Əslində, çox adam bunu bilmir. Biz kələmi hazırlayanda, bişirəndə nə edirik? İlk üst hissələrini atırıq. Aha. İlk üst səhifəsi götürülür də, yəni istifadə eləmişsiniz, bilirsiniz. Yəni xarici mühitlə təmasda olduğu üçün götürülür. Amma əslində, ən faydalı olan yer elə orasıdır. Nə danışır? Hətta Türkiyədə praktikada olanda bizdə hocalar vardı ki, ondan məhsul hazırlayırdılar. Necə? Yəni, bir kələmdən alınan məhsulları, həmin o hissələri
2 litrlik bankada qaynar su tökürdülər üzərinə. Yəni təbii ki, təmizləndikdən sonra. Sonra o qalırdı 48 saat soyuducuda və daha sonra gün ərzində içirdilər onu. Haradasa 100 milli gün ərzində 4-5 dəfə. Yəni bir hazırlanmış 2-3 günə gedirdi. Sonra yenə hazırlayırdılar o şəkildə. Nə verir o bizə? Faydası... Yəni, bax, kələmi o şəkildə tüketmək nə verir? Siz bayaq qeyd elədiniz, məsələn, Nişinin kitabında da var bu. Orqanizmin turşu və qələvi nisbəti var. Bu nisbətin tarazlaşmağından ötürü yaranacaq bir prosesdir və mədə bağırsaq xəstələri üçün çox gözəl effekti var. Sonra kompres şəklində istifadə olunur kələmdən varikoz damarlar üzərində və bu nəticəsi tədqiqat aparılıb və nəticəsi var. Həmçinin də, məsələn, bu kələmin o tiplə suyundan istifadə edən insanlarda qəbizlik halında demək olar ki, olmur. İkinci bir tərəfdən CD mühitinə yaxşı təsir göstərir. Bilirsiniz, məsələn, əksiyyətimizin tanıdığımız bir Cəfəri var. Bəli, və Cəfəri kələmlə olan bütün demək olar ki, salatlarda, yemək, isti yeməklərdə Cəfəri mütləq istifadə olunur kələmin yanında. Məsələn, bu Cəfərini adətən internetdə falan oxuyurlar ki, qanımı, orqanizmi təmizləmək üçün falan-falan reseptləri, bir il bunu etdim. Uzun müddət eləmək doğru deyil. Çünki Cəfəri özü CD mühitini turşlaşdırır. CD mühitində, məsələn, insan orqanizmində böyrəklərdə 4 tip daş əmələ gəlir. Oksalat, urat, fosfat, bir də mix qrup daşlar. CD mühiti turş olanlarda turş mühitli daşlar yaranır. Məsələn, uratları qeyd edilir. Qələvi mühitli olanlarda fosfat yaranır. Təsəvvürün ki, Cəfərini uzun müddət istifadə edən adamdır. Demək ki, CD mühiti turşlaşacaq. Deməli, turş mühitdə yaranan daş üçün bir rol olur. Amma əslində Cəfərini biz oxuyuruq ki, böyrək kristallarını təmizləmək içindir. Onu da izah edəcəm, niyə? Mənim yadıma gəlir, böyrəyində daş. Bəli, bəli, elə bir şey, bəli. Adam çünki əziyyət çəkirdi, Cəfəri su içirdi. Ən çox rast gəlinən daş oksalat olduğuna görə, onlar üzərində effektivdir. Amma bir adamda urat daşı olarsa, biz onu qələvləşdirməliyik. O zaman Cəfəri istifadə. Məsələn, bəzi insanlar var, deyir, mən Cəfərini içdim, daşım biraz da böyüdü. Bax, belə bir insanlar da var. Bunun mexanizmi, məntiqi budur. Sonra kələmə gəldikdə, yenə demək istəyirəm, məsələn, kələmi belə çiy şəkildə istifadə eləməyimiz daha doğrudur. Amma kələmi dolma eləyəndən sonra onun heç bir effekti yoxdur. Yəni, ziyanlı təsirindən başqa heç bir effekti yoxdur. Əti boş-boş onun içərisində bişirməyə dəyməz. Yəni, elə bir ki, kağız yedik. Hə, yəni, o sadəcə olaraq bizim bağırsağın divarı hər gün yaranacaq qazları tutmaq üçündür, sormaq üçündür. Onun divar səhifəsini örtürük. Onun görə onu yeyəndən sonra insanlarda köp yaranır. Köp yarandan sonra nə olur? Ödə sıxıntı yaranır. Sıxıntı yarandan sonra nə ola bilər? Daş əmələ gələ bilər. Bunlar bir-birindən tam əlaqəli bir prosesdir. Köp ona görə olur. Köp təkcə ona görə yox, adicə yediyimiz ax çörəyi və yaxud da çox təzə çörəyi yeyəndə belə ondan o yan effekti almaq olur. Öz bilirsiniz ki, əksər lap əla sort deyək ki, bir un istifadə edirik. Olan istifadə göbələk xəstəliyi var. Unun özündə rast gəlinən göbələk. Mən bunu eşitmişdim. Əslində, bir ara... O da bağırsağın divarını tutur. Yəni, bir ara uşaqlara ax çörəyi yeməkdən biz imtina elədik ailəlikcə. Məhz o göbələk xəstəliyinin yaradılmasına görə biz imtina elədik. Amma yəni, arada yenə yeyirik. Əslində, köhnə çörəyi yiyəndə adam özünü bir hiss eləyir. Boyat çörəyi yiyəndə rahat hiss eləyir. 5 il, 10 il qabaq düyülər istifadə olunurdu. Əsl düyülər, Azərbaycan astara düyüsünü deyə bilərəm. O qədər də qəşəng, estetik görünmürdü bişəndə. Estetik görünmürdü, amma ki, onu istifadə edən insanlarda köp, qəbizlik belə hallar olunur. Və uzun, çox miqdarda da yeyə bilirdilər. Amma indi əksər düyülər var ki, tam şəkildə estetik yaxşı görünür. Onlar biz yedikdə bizim mənfi problemlərimiz çox olur. O da xüsusilə insanın əksəriyyətini narahat eləyən köp və qəbizlikdir. O onu yarada bilir. Məsələn, kələmlərin mən tiplərinə yaratsam, bir dənə ən çox gözəl bir dərman deyirik biz əslində ona. Hal-hazırda İsraildə və Hindistanda dərman hazırlayırlar ondan, brokoli kələmi. Brokoli və gül kələmi. Yeri gəlmişkən, xərçəngin profilaktikasında bildiyim üzrə. Onun tərkibində indol 3 karbinol var, hələ də tədqiqat aparırlar və ondan yaxşı bir nəticələr əldə edəcəklər. Gül kələminə gəldikdə, bax, məsələn, gül kələmi əgər şirə halında və yaxud da qaynamış suyunu hər gün səhər, ikinci səhər yeməyi olaraq, kim 100 milli istifadə eləsə, 14 gün müddətində, hər ay 14 gün müddətində. Onlarda həzm narahatçılığı olmayacaq. Mədənin turşluğu ilə yaxşı neytrallaşdırandır. Mən xəstələrə yazıram, yəni çox yaxşı effekt alıram. Gül kələminin suyu. Gül kələminin suyu. Bəzən dada görə istifadə edə bilməyənlər olduqda, biz məsələn adətən onu şirə çəkən maşında çəkmək lazımdır. Bəli, çəkmək lazımdır. Gül kələminin belə suyu. Belə də etmək olur. Mən çox optimal bir reseptdir. Onu istifadə edə bilərlər. Bir ədəd
çiğ kartof götürülür. Aha. Kırmızı kartoftan söhbət gedir. 30 gram gülkələmi, 1 ədəd göy alma, 2 kök orta ölçüdə. Bunların hamısını qarışdırıb şirə halına salmaq olar. Və onu o çiğ vəziyyətdə içmək. Bəli, onu içmək. O ikinci səhər yeməyə əvəzində içilsə çox yaxşı effekt verir. Bəzən biz demək ac qarına içmək olmaz onu. Elə bir səhər 8-də yemək yeyibsə, bir də 2-də yemək yeyəcəksə 12-də onu içsin. Aa, biz qabaqlar ikinci səhər yeməyə yerdilər. Bir stəkan bəs eləyir onun içmək. Yəni nə qədər içmək? Çəkidən asılıdır. Əgər kimin çəkisi 60 kq, 70-dən aşağıdırsa 100 ml kifayətdir. Amma 70-dən yuxarıdırsa 200 ml, yəni bir stəkan içməsi. Nə verəcək bizə və neçə gün ərzində içilməlidir? Onu hər ayın 10 günü istifadə eləmək olar. İlk 2-3 ay istifadə eləsələr kifayət eləyir. Turşuluğu yüksək olan insanlar, sonra gastrit, xoradan sonrakı reabilitasiya dövrlərində çox yaxşı effekt ala bilərlər. Çox gözəl, çox gözəl reseptdir. Biz bilmək istəyirik siz nə edirsiniz. Xahiş edirəm, reseptinizi yadınızda saxlayın Mətanət xanım. Biz onu çox bilmək istəyirik, amma reklamlardan sonra biz biləcəyik ki, Mətanət xanım axı nə edir? Reklamlar. Reklamlar bitdi məməzlərim. Təkrar studiyamıza faydalı tərəvəzlərdir mövzumuz. Faydalı tərəvəzləri müzakirə edirik ki, əlbəttə ki, əsas da xanımlara bu maraqlıdır ki, necə edək, necə qidalanaq ki, formada qalaq və sər və elaxır. Mətanət xanım dedi ki, mən bilirsiniz nə yeyirəm. Mən də qoymadım danışsın, amma indi buyurun danışın. Deməli, mən limonu bölürəm, doğrayıram. Aha. Dilim-dilim. Sonra xiyarı doğrayıram. Bu desən detoksdur. Sonra nanənin, yəni sivejla nanəni. Təzə nanəni, tər nanəni, bəli. Ondan qatıram yarpaqlarını, 15-20 belə. Üstə qaynar su tök. Yox, bir də zəncəfi. Aha. Zəncəfi qaynar su tökmürəm. Soyuq su tökürəm. Hə, soyuq su tam belə buz kimi də yox, belə normal. Onu qoyuram, axşamdan düzəldirəm, qoyuram, qalırsa. Səhərdən onu içirəm. İnanın, o qədər mədə bağırsağı gün ərzində. Çox qəşəng özvü rahat, gümrah hiss edirsən. Bu nədir? Bu detoksdur, doktor? Bu orqanizm şlaklardan təmizləyəcək bir reseptdir. Çox adam istifadə edə bilər, doğrudur. Adətən turşuluğu yüksək olan insanlarda limon və zəncəfil artı hipersekres elədiyinə görə yeməkdən sonra iki müddətlərdə içmələri tövsiyə olunur. Bayaq biz brokoli kələmindən dedik, mən onu xanımlar üçün çox özəl bir qidadır deyə adını çox hallandırıram. Onu bilsinlər ki, mastopatiya, yəni süd vəzi kistə fibroadenoma qadınlarda çox yayılıb və hamısı ağır xəstəlik deyil, ondan qorxmuyun. Və onun profilaktikasının ən yaxşı tərəvəz elə həmin o brokoli kələmidir. Brokoli kələmini çiğ şəkildə də yiyə bilərlər, suyunu da içə bilərlər, yəni necə uyğun olur olsun. Amma o orqanizmə getməlidir. Yəni qadınlar üçün xüsusi çox effekt olan bir tərəvəz olduğuna görə mən bunun adını çox çəkmək istəyirəm. Hətta digər tərəvəzlər də deyə bilərik. Adicə biz estrogeni artıracaq bitkilər hormondur da bu. Bəli, bəli. Qadınların gözəllik hormonu deyək. Ada çayı bitkisindən istifadə etməyi məsləhət görürəm. Ada çayı bitkisini isə aya 4 həftədən çox istifadə etməyi məsləhət görünür, qəbizlik verə bilər. Bağırsaq yumşaldıcı və orqanizmə çox yaxşı təsir göstərən bitki toxumu var, zəyərək toxumu. Bəli. Ondan istifadə etmələrini üstün sayıram. Bir də saç tökülmə və kövrəkləşmə əleyhinə buğdanın cücərtisindən istifadə etmək. Yəni, bunlar hər biri insanların çox rahat tapacağı bir şeylərdir. Yoxsa insanlar və hər birinin də ayrı-ayrı təyinatları var. Təyinatları var, bəli, istifadə edilir. Buğdanın cücərtisini yəni? 72 saatda cücərilən buğda, onu yemək şəklində yeyilir. Qurudulub, toz halına salıb. Səmənini yeyir. Bəli, bəli, səmənini yeməkdir. Əslində biz səməni hazırlayırıq, amma yaponlar onu yeyirlər. Yəni, o dərəcdə onlar minerallarından istifadə edirlər. Və o buğdanın cücərtisini qurudulmuş. Ona görə də uzun ömürlüdürlər. Bəli, qurudulmuş. Olmasa da səməni formasına düşür. Hə, o 72 saatda olsa, bəli, cücərən formada. Onu belə yeməkdə olar və yaxud da qurudub toz halına salıb, bala qarışdırıb ya suya qarışdırıb içməkdə olar. Siz bilir, mən Hindistanda oteldə gördüm elə bir şey, yemək yəni saatında gəldim, gördüm ki, cücərmiş belə, noxudu da cücərdirlər. İran özündə də elədir. Müxtəlif paxlalı bitkilərin hamısını cücərdirlər. Azıcıq görsən, yaşıl görsənir ki, bu cücərdir. İndi bu dəqiqə ot bitəcək də. O formada da çiçik qoyublar, oradakı gəl yeməyə də belə baxdım. Dedim, bu yemək olar. Yemədim, gör. Sonra küncütün... Kaş ki, yeyəydim. Yaş artdıqca kalsiyum mübadiləsi pozulur. Osteoporoz deyirik, qadınlarda daha çox sümük ərinməsi. Hətta 45-50 yaş keçəndən sonra, menopauza dövründən sonra daha çox narahatlıq artır.
Onlar profilaktik küncütün toxumundan istifadə etməlidirlər. Əvvəllər insanlar çox istifadə edirdilər. Ağ küncütün toxumu götürülsün, ya birin bir nisbətində bala qarışdırılsın və yaxud da həmin o küncütün toxumunu yemək kimi yiyə bilərlər. O ki, necə qabaqlar qoruğa istifadə olunurdu ya. O əslində hamımıza, uşaqdan tutmuş böyüyə kimi hamıya effektli, faydalı bir məhsul idi. Amma indi demək olar ki, istifadə olunmur. Məncə ona görə qabaqlar çox vitamin satılmırdı. Çünki daha çox vitamini ondan alırdılar. Necə düz deyirsiniz. Bəli, doktor. Onların tərkibi, məsələn, fikir verin ki, çörəyotu toxumu var idi onun tərkibində. İndi də var. Mən çörəyotu yağından çox istifadə eləyirəm. O toxumundan istifadə eləyən, yəni fərq etməz. Orqanizm, məsələn, ondan istifadə edən adam bu payızın sezonlarında tez-tez qrip və yaxud da yuxarı tənəffüs yolu xəstəliklərinə tutulmaya bilir. Çox yaxşı kömək edir. Sonra sarımsağın özü, greyfurt meyvəsi. Greyfurtun dənəsindən bir maddə aldılar, EPP-700, və hal-hazırda dərman kimi istehsal olunur. Greyfurtu 8 gün ayda istifadə edən insanların da interferon yarama qabiliyyəti artır. Amma greyfurtdan ehtiyatlı olsunlar, hər hansı bir dərman içirlərsə, onun yanında içməsinlər. Aa. Çünki o dərman kimi bir effektə malikdir. Şəhərlə xan, var mı bir özəl reseptiniz, hansı ki bizim xanımlarımızla bölüşmək istəyirsiniz? Məsələn, bilirsiniz ki, məsələn, bayaq Mətnət xan dedi ki, mən bir sizliyin yirəm, limonu götürürəm, xiyarı, nanəni. Var mı sizin elə bir özəl? Ən çox meyvə salatlarını çox eləyirəm. Banan, göy alma, kaha qatıram ona. Və bir də gündəlik yeməyimdə ən çox istifadə etdiyim gül kələmdir ki, onu doğrayıram xırda-xırda. Ancaq limon üstünə sıxıram. Ona görə də həzm problemi yoxdur. Duzlanmamış vəziyyətdə. İnanırsın ki, gün ərzindən... Tox tutur sizi o? O məni çox tox tutur. Yəni, onu çox istifadə edirəm. Lap yaxşı. Yəni, tərəvəzlərdə bişməmiş halda daha çox xoşlayıram. Əgər bişdisə, artıq ona həvəsim qalmır yeməyə. Çiğ-çiğ yiyən, çiğ yiyən deyənlərin tərəfdarısınız. Lap yaxşı Şəhlə xanım, amma... Çörəyin də, bax, bayaq da həkim də vurguladı. Çörəyi, mən əgər bugün çörəyi alıramsa, bugün onu yemirəm, saxlayıram sabahın çörəyi. Boyat yiyirsiniz. Hə, və bir də kliyonkada saxlamıram. Paketdə saxlamışsınız? Paketdə ya da parça içində, katan parça içində saxlayıram ki, onu sabaha. Bugün üçün yox, bugün əgər almışamsa, onu sabahım üçün. Əgər bugün istifadə etdiyim çörək, dünəndən artıq saxlamış çörək yiyirəm. Hə, aydındır, aydındır. Şəhlə xanım, əslində mən sizə hal-hazırda profilinizlə bağlı bir münasibət alacağım. Yəni, siz modelyer dizaynersiniz də, yəni geyimlə məşğulsuz. Bizim verişimizdə həftəçi 5 gün çox maraqlı bir rubrikamız var, Zövq adlı bir rubrikamız var. Sürət şəklində efirə gedir. İstəyirəm, xahiş edirəm, o rubrikamızı hamımız bir yerdə tamaşa eləyək. Sonra mən sizdən bir mütəxəssis kimi münasibət alacağım, yəni rubrikamıza. Salam əziz xanımlarımız, Zövq rubrikasındayıq və bu dəfə də növbəti xanım iştirakçımız Aygün xanımdır. Gəlin Aygün xanımın zövqü ilə yaxından tanış olaq. Aygün xanım, bilirsiniz ki, bugün bizim mövzumuz ailənizlə birlikdə şam yeməyinə gedərkən necə bir seçim edərdiniz? Mən seçim edərdim ki, ailəmlə bir yerdə belə bir seçim edərdim. Buna uyğun çanta, yəni kıraç, sadə ayaqqabı, bir də ki, buna uyğun üst geyimi. Zövqünüzü inanırsınız? Bəli. O zaman sizə uğurlar. Aygün xanım öz geyimi haqqında nə düşünür?
Mən axşam şam yeməyi üçün çox gözəl qırmızı bir platya seçdim. Ona uyğun çanta, ayaqqabı məncə çox gözəl bir seçim oldu. Biz isə həftənin sonunda öyrənəcəyik hansı iştirakçımızın qalib gələcəyini. Siz də bizə qatılıb öz zövqünüzü sınamaq istəyirsinizsə, o zaman Instagram səhifəmdən bizə müraciət etməyi unutmayın. Hələlik. Necə idi Şəlalə xanım? Xanımımızın zövqü sizin zövqünüzlə üst-üstə düşdümü? Xanım çox incə bir xanımdı. Belə deyim, geyimi çox qəşəng seçmişdi, amma çantasını bəyənmədim. Çünki paltar olduqca çox effektli idi, qaşdı, bəzəkli idi. Belə paltarda bu çanta yararsızdı. Yəni, bəs necə çanta olmalıdır? Sadə bir çanta. Monoton bir çadır, qaç olmalıdır deyirsiniz. Amma parıldayan daşlı qaşlı olmasa daha gözəl görsənlərdi. Ayaqqabı çox biri digərini vurur deyirsiniz, elə mi? Çünki bilirsiniz, əgər geyimdə geyimlə əlavə ayaqqab, çanta, bunlar aksesuar gedir. Əgər onlardan biri çox öndədirsə, sonda seçilən aksesuarlar sadə olsa daha gözəl görsənlər. Çünki hamısı qabarıq olanda artıq deyirsiniz, biri qabarmalıdır, digərləri bəli, kölgədə bəli. Qalmalıdır. Paltarı çox, belə deyim, fış-fışa, sunka belə. O da sadə olmalıdır. Artıq göz yorur. Hə, çünki göz insan istəyir hər şey, hər dəfə zövqlü bir şeyə baxsın. Əslində incə xanımlara həm uzun ətəkli geyimlər, qısa ətəkli geyimlər çox gözəl yaraşır. Əgər biraz bədəndə artıq komplekslər oldu, o zaman qadınlar geyimini düzgün seçməlidir ki, razı. Nə basdır eləsən. Salır əyərinə dardı olsa ki, yəni baxın, mənim də var bunlar. Əslində, geyim tarixən bizi gözəl göstərmək üçün olmayıb, yaranmayıb. Bizi qorumaq üçün yaranmayıb. Qorumaq üçün yaranmayıb. Soyuqdan, fəsillərin istisindən, soyuğundan. Amma bizim gündəmək gəlib geyim ancaq gözəl görsənmək üçün, kompleksləri gizlətmək üçün, yəni, qısırları gizlətmək üçün və s. Olsun, bu da bir yanaşmadır. Məlumat verim, Leci Şarm Dükanlar Şəbəkəsinin bizim üçün, verilişimiz üçün, bizi izləyən xanımlarımız üçün hazırladığı bir yarışmadır bu. Və sonda icraçı direktorumuz Mələk xanım gəlir, əyləşir sizin yerinizdə, məndən üzbəüz söhbət edir, yekun verir və bu xanımlar arasında birini seçir. Səs vermə olur, burada qonaqlarımızdan da rəy falan alırıq. Və sonda bir xanım qalib olur, ona da 50 manatlıq, nə az nə çox, düz 50 manatlıq hədiyə kuponu hədiyə edir Leci Şarm Dükanları, sağ olsunlar. Və həmin xanım gedir o alışverişini eləyir. Əslində, mən bugün özüm Leci Şarımdan geyinmişəm, belə gözəl. Bu aralar mənə siz çox çətindir. Paltar seçmək həqiqətən sağ olsunlar, qızlar mənə orada çox kömək eləyirlər. Neyini mi də? İndi məndə də belə alındı da. Hal-hazırda vəziyyət gərgindir. Yavaş-yavaş. İnşallah Elnur bəydən bir neçə məsləhət də alaram, detoks reseptləri alaram. Necə edək ki, formada qalaq. Bir-iki resept verin, ay Elnur bəy. Bax, bu faydalı tərəvəzlərdən sevə-sevə danışmaq istəyərdiyimiz, həmən öyle bir xiyarın özü, pomidorun özü nəyə xeyirdir məsələn? İndi heç bir xeyri yoxdur. Nə gözəl. Amma zamanında hər xeyri var. Fəsilində də xeyri var idi. Vəziyyət elə gərgin olanda hər şey olanda daha gözəl olur. Pomidorun tərkibində likopen maddəsi var. Likopenin əsas özəlliyi antioksidant özəllikdir. Məsələn, bizim gün ərzində sərbəst radikallarımız yaranır. Ona biz şlak falan deyirik. Onu orqanizmdən uzaqlaşdırmaq üçün bir məhsuldur. Amma xiyarın tərkibi çox su olduğuna görə selik saxlayan bir bitkidir. Və onu istifadə etdikdə həzm sisteminin normal getməsi, sonra bədəndə mayenin qovulmasında çox böyük rolu var. Bir resept qeyd eləyəcəm. Məsələn, hər kəs axşam bunu yemək kimi yeyə bilər. Normal qatıq, bir fincan götürülsün, kətan toxumu və kətan yağı. Hərəsinə kətan toxumu toz halına salınsın və kətan yağı hərəsinə bir xörək qaşığı götürülüb, həmin bir fincan qatığa qarışdırılsın. Hər axşam 18-20 arası, 6-8 arası yeyilməsi məsləhət görülür. Nə verir bu bizə? Faydası ondan ibarət. Həm bağırsağa çox gözəl effekt verir, həm formada qalmaqda çox yaxşı təsir göstərə bilir. Sonra köp kimi problemlər aradan götürür. İnsanlar bəzən kökə olmurlar, köp olurlar. Və o da bağırsağın mənfəzinə gələndir. İnsanlardan biri mən. Heç özüm də bilmirəm ki, nədən köpürəm. Lobya yemirəm, kələm yemirəm, noxud yemirəm.
turp yemirəm, nədən köprəm başa çıxmıram. Məndə də yəqin nəsə artıq nəsə bilmirəm, metabolizmlə bağlı problemlərdir. Bilmirəm nədir, amma gərək gedim yoxlanım. Amma düzələn problemdir. Düzələn problemdir. Düzələr deyirsiniz. Təbii ki. Yaşayacağam mən, doktor. Salatımız hazırdır. Xahiş edirəm, buyurun dadına baxaq. Siz ekspertsiniz, bir dənə gözəl gözəl isti-isti. Görün necədir, deyəsən. Aha. Mən sizə kömək eləyim. Hı-hı. Çağrı xanım, buyurun. Tərkibində qoz varsa, bilirəm ki, də qəşəng olmalı. Qoz olmayan yerinə. Qoz olmayan yerinə. Niyə olmaz bu mövsümdə qoz yemək? Bu qozu mövsümüdür ki. Yox, allergik problem varsa, o yüzden bilirlər. Allergiyam var şalala qoza. Elə? Buyurun. Mən heç də allergiyam yoxdur. Siz bilirəm, xoş yiyirsiniz. Bilirəm, səhər beşə kimi yiyən adam necə olar? Ay, maşallah. Aha. Fikir alaq. Necədir salatımız, dadı? Vahab hazırlayıbsa yaxşı olmalıdır. Məndə olan məlumata görə Vahab hazırlayan salatlar həmişə dadlı olur. Çünki tez bazar rubrikamız üçün Vahab usta tez-tez bizim üçün sağ olsun, yardım edərdi. Salata turşuluq verən nə idi? Sos vurmuş alaladı. Hə, bax, onların artıq öz resepti. Duzlu yox idi. Duzsuz olmalıdır. Duz nəyə görə vurmadı? Çünki sosun tərkibində yarı şirin, yarı turşuluq var. Ona görə vurmadım. Bəli, bəli. Və ümumiyyətlə, mən sizə belə məsləhət görürüm. Bir bacı kimi məsləhət görürüm. Salatlar hazırlayanda duz vurmayın. Həqiqətən də Allah Taala duz vurmuram. Ümumiyyətlə, yeməyə də duz. O tərəvəzlərin içində hər birimizə lazım olan qədər natrium və kalium duzları yetişdirib əslində. Düzmü deyirəm, Elnur bəy? Mən onu qeyd edeyim. Məsələn, biz bir şeyi unutmayaq ki, dadsız yeməklər daha faydalıdır, nəinki çox dadlı yesək. Nə gözəl danışır. Natrium xlora gəldikdə isə gün ərzində hamı nisbətən çörəyə yiyir. Çörəkdə olacaq duz bizə kifayət edir. Gündəlik normativ 4 qramlıq da kifayət edir. Ondan yəni artıq hansısa bir duz istifadə eləməyə dəyməz. Dəyməz. Razıyam, bu bizə ziyandır. Vahab, sizi görmək istəyənlər hara gəlsin? Mən səni görmək istəsəm hara gəlim? Bax, bu gözəl salatların, tamamlarının dadına baxmaq istəyənlər hara gəlsinlər, necə müraciət eləsinlər? Salam aleykum restoranı, restoranımızın adı. Nəcəf Qulu Rəfiyev 12A. Belarusiya səfirliyindən üzbəyüz. Nə gözəl. Və təbii ki, siz də dəvət edirik, siz də gələrsiniz. Hər kəsi burdan dəvət edirik, gözləyirik. Belə bir dadlı, məzəli, duzlu, faydalı verilişin sonuna da gəldik. Çatdıq artıq xanımlar. Təşəkkür edirəm. Baxab sizə təşəkkür edirəm. Saçma və makyajma görə stilist Samiraya təşəkkür edirəm. Əynimdə gördüyünüz bu gözəl libasa görə Lady Charm dükanına təşəkkür edirəm. Şarımlı Lady Charm-dan geyinər də. Ayaqqabılarıma görə Neftçilər metrosunun yaxınlığında yerləşən İzabel ayaqqabı dükanına təşəkkür edirəm. Studiyamızı belə gözəl bəzədiyi üçün Ağ Çiçəyim Gül dükanına təşəkkür edirəm. Və sizə təşəkkür edirəm. Mənim əzizlərim, həftə içi 5 gün saat 13:25 Space TV-də Xanımlar Saatında bizi izləməyi unutmursunuz. Sağ olun, salamat qalın.